içeri kapatın. Akşam saatlerinde güclü külək nəticəsində dam örtüyün atı bu yaxın müddətlərdə aradan qaldırılacaq. Ayrı nəyə ziyan vurur? Ayrı telefon xəttlərinə, su təchizatına, belə qaz təchizatına güclü ziyan vurdu. Binanın dam örtüyün bir hissəsini atıb. Bəli, 25 metr atıb. İndi hansı işlər görülür? İndi bu dəqiqə hal-hazırda işlər gedir. Bax bu yaxın müddətdə aradan qaldırılacaq.